Estetik bakımdan naraziydim burnumla. Görünüşe hiç hoşuma gelmirdi. Sağ olsun doktora yanına geldi, məsləhət bildi. Biraz düzəliş verdi burnuma. Yəni indi razısınız? Əlbəttə razıyam. Arzusunda olanlara da məsləhət görürəm. Azərbaycanda həyata keçirilən plastik əməliyyatların 50%-dən çoxunu buruna olunan müdaxilələr təşkil edir və bu göstərici günbəgün artmaqdadır. Əvvəlki illərlə müqayisədə burun əməliyyatı üçün həkimə müraciət edənlərin yaş aralığında da fərqlilik müşahidə olunur. Əvvəlki illərdə ancaq belə deyim, cavan qızlar müraciət edirlərsə də indi yaş fərqi də dəyişib, hardasa da 40 yaşında. Hətta olub ki, bir xəstə 56 yaşında dedi ki, ilk dəfə fürsət əlimə düşüb, onun burnunu 56 yaşında elədik. Yəni, yaş fərqi də dəyişib və gənc oğlanlardan və kişilərdən də o sahədə müraciət edənlərə sayı artıb. Statistika göstərir ki, əməliyyat olunanların 40%-i nəticədən tam razı qalır. İkinci 40%-in müəyyən iradları olduğu halda 20% tam narazı olur. Onların da 10%-i təkrar əməliyyata gedir. Gələnlərdən olur ki, bəziləri kiminsə də şəkilini gətirirlər ki, mən bu burnun adətən bu kino ulduzlarının ya da manikinlərin hansısa da jurnallardan şəkilini götürürlər, gətirirlər. Ancaq mən izah eləməyə çalışıram, şəkli çəkirik, kompüterə veririk və orada dəyişdirirəm. Ola dediyi kimi də eləyirəm və mən təklif elədiyim kimi də. Əksərən bir ortaq məxrəcə gəlirik. Əksərən inandıra bilirəm ki, bu sizin sifət quruluşunuza həmin gətirdiyiniz şəkil yaraşmır. Lakin danılmaz faktdır ki, estetik əməliyyat olunmuş burun təbiidən fərqlənir və əksər hallarda biri digərini təkrarlayır. Bu hal estetik burun əməliyyatlarının yeni dəb olduğu vaxtlarda daha çox müşahidə edilirdi. Əvvəllər o hansısa da şəkillə gəlirdi və elə əksəriyyətini o səbkidə eləməyə çalışırdıq və nəticəsini gördük ki, hamısı monoton çıxır və sifət quruluşuna uyğun gəlmir. Və çöldə, küçədə görəndə həmin dəqiqə bilinir ki, bu əməliyyat olunur. Sözsüz ki, plastik əməliyyat üçün həkimə üz tutanların əksəriyyəti bunu öz komplekslərindən qurtulmaq üçün edirlər. Lakin psixoloqların bu mövzuya münasibəti başqadır. Məsələ burasındadır ki, insanın bütün orqanları onun xarakteri, şəxsiyyəti barədə müəyyən məlumatlar verir. Bir orqanın və ya əzanın quruluşu dəyişdikdə onun ifadə etdiyi xarakterik xüsusiyyət də dəyişir. İnsanlarımız, gənc xanımlarımız xüsusən, yəni plastik əməliyyat haqqında bir də düşünsünlər və düşünsünlər ki, bu əməliyyat onlara lazımdır mı? Və yaxud bunu öyrənsinlər ki, onlarda bu böyük və yaxud iri, ətli, burun, onlarda hər hansı xüsusiyyəti ifadə edir. Bəlkə də gözəl bir xüsusiyyəti ifadə edir və o həmin əməliyyatı keçirsə, yaxşı bir xüsusiyyəti ondan itib gedəcək. Deyirlər ki, üzü gözəl olandan 40 günə doyarsan, könlü gözəl olandan isə 40 ilə də doymarsan. Bu deyimi əsas gətirərək deyə bilərik ki, çalışın zahirinizdən yox, daxilinizdən, xüsusilə də qəlbinizdən müğayət olun.